saylı məktəbin yaxınlığında satışa çıxmış yeni bir mənzil təqdim edirik. İki otaqlı, orijinal iki otaqlı Leningrad layihəli mənzildir. Düz iki növrəli məktəbin qarşısında yerləşir. Yeri çox möhtəşəm bir yerdə yerləşir. Xırdalanın ən gözəl, ən qaymaq yerində. Hal-hazırda həmin mənzildəyik. Dəhlizini görürsünüz. Burada giriş qapısıdır. Girişdən sağ tərəfdə sanitar qovşağımız ayrı-ayrı. Ayaq yolusu. Hamamı. Yəni, satışa bugün çıxıb. Təmirdən yeni çıxmış mənzildir. Hal-hazırda yaşayırlar. Burada gördüyünüz kimi mətbəx yerləşir. Giriş qapısı ilə üzbəüz. Mətbəx mebili, kombisi, qiymətə daxil evin içində qalır. Çox gözəl bir qiymətə satışa çıxıb. Balkonla mətbəxin arasını açıblar. Yel çəkən skvaznoy mənzildir. Hər iki tərəfə balkonu var. Burada mətbəxin qarşısına düşən balkonu açıblar. Belə bir mətbəx düzəldiblər. Çox gözəl. Yəni, yaşayışlı, şəxsi istifadə üçün təmir olunmuş mənzildir. Yəni, mətbəx studiya kimi də istifadə eləmək olur. Hazır təmirli giryaşa mənzildir. Qiyməti də çox gözəl, çox münasib. Burada bizim qonaq otağımız yerləşir. Qonaq otağından da balkonun arası açılıb, qonaq otağına qatılıb. Qonaq otağı təxminən 22-23 kvadratdır. Baxın, belə bir qonaq otağıdır. Gördüyünüz bu hissə balkon olub, balkonu otağa qatıblar. Hal-hazırda yaşayırlar. Döşəməsi, laminat, suyu, qazı, işığı daimi, kupçası əldə hazırdır. Otaqlar dəhlizi açılır girişi, yer çəkəndir. Skvaznoy mənzildir. Yəni, bugün bazarda skvaznoy mənzil, orijinal iki otaq bu qiymətə tapmaq çətindir. Künc deyil, ortada yerləşir. İndi yataq otağını sizə göstərim. Burada isə bizim yataq otağımız yerləşir. Geniş bir yataq otağıdır. Mən kameranı yaxınlaşdırıb çəkirəm. Sizə balaca görsənə bilər. Amma Leningrad layihəli ən geniş layihələrdən biridir. Qiyməti cəmi 55 min manatdır. Yəni, bugün bazarda bu mənzil, bu qiymətə belə bir mənzil tapmaq qeyri mümkündür. Kupçası əldə hazırdır. Yataq otağından da balkonumuza çıxış var. Görürsünüz, balkonu açıq qoyublar. Qovşağımız ayrı-ayrı, ayaq yolusu, hamamı. Yəni, satışa bugün çıxıb, təmirdən yeni çıxmış mənzildir. Hal-hazırda yaşayırlar. Burada gördüyünüz kimi mətbəx yerləşir. Giriş qapısı ilə üzbəüz. Mətbəx mebili, kombisi, qiymətə daxil evin içində qalır. Çox gözəl bir qiymətə satışa çıxıb. Balkonla mətbəxin arasını açıblar. Yel çəkən skvaznoy mənzildir. Hər iki tərəfə balkonu var. Burada mətbəxin qarşısına düşən balkonu açıblar. Belə bir mətbəx düzəldiblər. Çox gözəl. Yəni, yaşayışlı, şəxsi istifadə üçün təmir olunmuş mənzildir. Yəni, mətbəx studiya kimi də istifadə eləmək olur. Hazır təmirli giryaşa mənzildir. Qiyməti də çox gözəl, çox münasib. Burada bizim qonaq otağımız yerləşir. Qonaq otağından da balkonun arası açılıb, qonaq otağına qatılıb. Qonaq otağı təxminən 22-23 kvadratdır. Baxın, belə bir qonaq otağıdır. Gördüyünüz bu hissə balkon olub, balkonu otağa qatıblar. Hal-hazırda yaşayırlar. Döşəməsi, laminat, suyu, qazı, işığı daimi, kupçası əldə hazırdır. Otaqlar dəhlizi açılır girişi, yer çəkəndir. Skvaznoy mənzildir. Yəni, bugün bazarda skvaznoy mənzil, orijinal iki otaq bu qiymətə tapmaq çətindir. Künc deyil, ortada yerləşir. İndi yataq otağını sizə göstərim. Burada isə bizim yataq otağımız yerləşir. Geniş bir yataq otağıdır. Mən kameranı yaxınlaşdırıb çəkirəm. Sizə balaca görsənə bilər. Amma Leningrad layihəli ən geniş layihələrdən biridir. Qiyməti
Cəmi 55 min manatdır. Yəni bugün bazarda bu mənzil, bu qiymətə belə bir mənzil tapmaq qeyri-mümkündür. Kupçası əldə hazırdır. Yataq otağından da balkonumuza çıxış var. Görürsüz, balkonu açıq qoyublar. Burada şkaf yığılıb. Mənzil haqqında ətraflı məlumat üçün elanın altında telefon nömrələrimiz qeyd olunacaq. Zəng vurub dolğun məlumat ala bilərsiniz. Nağdı pula satılır, nisiyə kredit verilmir. Satışa çıxan yeni evləri izləmək üçün kanalımıza abunə olub bildirişləri açmağı unutmayın. Bugünə bu qədər. Sağ olun.